Flamingo Palazzo, Esil Genie Show'su təqdim edir. Ən sevilən ifaçılar, əyləncələr, oyunlar, hədiyələr, sürprizlər və ulduzlar. Şəbnəm Tovuzlu, Samir Piriyev, Rəvan Qarayev, Nurlan Təhməzli, Nigar Şabanova, Pərvin Lətifov, Ülviyə Namazova, heç yerdə görünməmiş atəş və şanlıq və səhərə qədər rəqs. Və gecənin aparıcısı mən, Aytəkin Mərdanova. Sizə ən yaxşı yeni il gecəsi vəd edirik. Gəlin yeni ili birgə qarşılayaq.